Salam, mən Narınc Uşaq Psixologiya Mərkəzinin klinik psixoloqu, psixoterapevt, disleksiya müdaxilə proqramı üzrə uzman Aysel Sərkarlı. İnşallah ki, suallarınızı cavablandırmaqla sizə də mənim bir dəstəyim, bir köməyim olar. Buyurun, eşidirəm sizi. Stres insan orqanizminə necə təsir edir? Ümumiyyətlə stres, qorxu, belə deyim, bütün fiziki narahatçılıqlarımızın səbəbkarı bizim psixoloji durumumuzdur. Durumumuzda olan stres, qorxu, narahatlıq, həyəcan, təşviş bizim sonradan orqanizmamızda fiziki problemlərin yaranmasına səbəb olur. Məsələn, stres, qorxu daha çox qaraciyərdə problem yaranmasına səbəb olur. Həyəcan, təşviş mədə problemlərinin yaranmasına səbəb olur. Adətən görərsiniz, əsəbi, daha narahat, stresli olan insanların mədələrində qastrit, xora, yara bu kimi problemlər ortaya çıxır. Ona görə də bacardığımız qədər, daha çox nə qədər imkanımız varsa, özümüzü sakit, təmkinli çalışmağa, problemlərimizin həmişə üçüncü çıxış yolu olduğunu anlayıb, dərk edib, o çıxış yolunu tapıb həll eləməyə çalışmalıyıq. Anlamalıyıq ki, stresə düşməklə, qorxu ilə, narahatçılıqla bir yol tapıb onu həll edə bilməyəcəyik. Bir də bunu da vurğulamaq istəyirəm ki, əslində norma daxilində olan qorxu, stres bizim qoruma funksiyasını yerinə yetirir. Məsələn, imtahandan kəsilmə qorxumuz olmasa biz oturub dərs oxumarıq və yaxud da hündürlükdən düşmə qorxumuz olmasa biz asanlıqla hündür mərtəbəli binadan özümüzü aşağı ata bilərik və yaxud da maşın yolu keçərkən bizim maşın vurma qorxumuz olmasa yolu gözləmədən özümüzə xəsarət yetirə bilərik. Yəni hara gəldi özümüzü ata bilərik və nəticədə xəsarət ala bilərik. Buna görə də norma daxilində olan stres, norma daxilində olan qorxu bizə faydalıdır. O zaman bizim üçün narahatçılıq yaradır ki, biz o normanı, çərçivə həddini keçirik və o artıq bizə başlayır ziyan verməyə, narahatçılıq verməyə. Bunun qarşısını almaq lazımdır. Bəs bu stresin qarşısını almaq üçün tələbə hansı addımlar atmalıdır? Ümumiyyətlə bu stresin qarşısını almaq üçün bəzi tələbələrimiz var ki, məsələn, abituriyentlərlə də işləyirəm, tələbələrlə də işləyirəm. İmtahanın son gününə qədər kitab üzü açmırlar və nəticədə imtahana 1-2 gün qalmış. Artıq təbii ki, mən oxumamışam, bilmirəm düşüncəsi ilə stresləri, həyəcanları artacaqdır. Ona görə də günümüzü düzgün rejimlə bölməliyik, rejimimizi düzgün qurmalıyıq və bundan sonra imtahana qədər olan dönəmdə mütləq dərslərimizə hazırlaşmalıyıq ki, imtahan dönəmi bizə sadəcə təkrar rolunu oynasın. İkinci bir tərəfdən biz bilməliyik ki, həyəcanlanmaqla, təşviş keçirməklə, narahatçılıq keçirməklə biz imtahanımızı daha yaxşı verməyə yox, əksinə bildiyimizin 50%-ində itirməyimizə səbəb olacaq. Buna görə də tam sakit şəkildə özümüzü rahat saxlamağı bacarmalıyıq. Xüsusi nəfəs texnikaları var. Sonda mən onu kağızda çəkərək video şəklində sizə izah edərəm. Həmin nəfəs texnikalarını etməklə göz məşqimiz var. Bunları etməklə stresimizi aşağı salacağıq və daha çox özümüzü hazırlayacağıq pozitiv düşüncəyə. Yəni biz normal şəkildə bizim üzərimizə düşən vəzifəni etmişiksə, dərsimizi oxumuşuqsa, bundan sonrası negativ deyil də. Məsələn, mən imtahandan kəsiləcəm deyil də, necə imtahandan daha yüksək bal alacam düşüncəsini düşünməliyik. Çünki negativ düşündükcə o bizi həyəcanlanmağımıza səbəb olur. Həyəcanlandıqca ürək döyüntümüz artır, qorxumuz, stresimiz artır. Bu bizə biraz da əlavə qorxu, narahatçılıq verir və bildiyimizin 50%-ni itiririk. Buna görə də tam şəkildə, məsələn, çox kiçik bir məşq deyim sizə. Həyəcanlandığınızı görmüsünüzsə, sakit bir şəkildə 30-a qədər sayırıq və 30-dan geri əksinə, yəni 30, 29, 28, artıq biz 20-yə çatanda həyəcanımızın, stresimizin azaldığını görəcəyik. Oxumağa artıq nə həvəsim, nə də enerjim yoxdur deyən tələbələrə necə psixoloji yardım göstərmək olar? Burada mütləq şəkildə motivasiya və pozitiv psixoterapiya aparmaq lazımdır tələbələrimizə. O zaman nə edirik? Hədəflərimizi yada salırıq, arzularımızı yada salırıq. Biz bu universitetdə nə üçün oxuyuruq? Niyə bu universitetə girmişik? Qarşıda bizi nələr gözləyir? Ümumiyyətlə, hər bir tələbə bilməlidir ki, bu dünyaya gəlibsə onun müəyyən bir missiyası var. Və o missiyanı həyata keçirmək üçün mütləq şəkildə təhsil almalıyıq ki, özümüzü daha yaxşı tanıda bilək, daha irəliyə apara bilək, daha çox insana dəstək ola bilək. Məsələn, sizin etdiyiniz layihə
bir tələbəyə yox, minlərlə tələbəyə kömək edir. Və bu da sizə əlavə motivasiya verir, əlavə sizin özgüvəninizi qaldırır. Hər tələbə də bu şəkildə sırf oxumaqla deyil, yəni təhsil almalıyıq, amma yanaşı bizim başqa hobbilərimiz də olmalıdır ki, bizi o düşdüyümüz ümumiyyətlə gəlin etiraf eləyək ki, dərs oxumaq seviləcək bir şey deyil, amma mütləq şəkildə bizə vacib olan bir şeydir. Gələcəyimiz üçün vacibdir. Bu zaman rejimimizdə nə etməliyik? İstirahət üçün vaxt ayırmalıyıq, əyləncə üçün vaxt ayırmalıyıq. Əlavə bir mütləq hobbimiz olmalıdır bizim ki, biz onunla məşğul olanda sakitləşsin beynimiz, motivasiya olaq. Bir də dərsimizin bir rejimi olmalıdır. Yəni məsələn mən gözləyim birazdan oxuyaram 5 dəqiqədən sonra, 10 dəqiqədən sonra yox. Belə bir effektiv dərs çalışma metodu deyə bilərəm sizə. Ümumiyyətlə diqqətin iki növü var: ixtiyari diqqət və qeyri-ixtiyari diqqət. Qeyri-ixtiyari diqqət onsuz da hamımızda çox yaxşı inkişaf eləyibdir. Məsələn, hər hansı bir yolu bir dəfə gedirik, yadımızda qalır. Bir mahnını eşidirik, qeyri-ixtiyari olaraq yadımızda qalır. Amma ixtiyari diqqət bizə dərs oxumaq üçün vacib olan diqqətdir və biz ən çox bunu inkişaf elətdirməliyik. Bu diqqət maksimum 45 dəqiqə müddətində, istər böyüklərdə, istər yeniyetmələrdə, kiçiklərdə yaşa görədir. 45 dəqiqədir. 45 dəqiqədən sonra avtomatik diqqətimiz dağılır. Ona görə də necə dərs oxuya bilərik? 45 dəqiqə dərs oxuyuruq, 15 dəqiqə fasilə. Fasilə müddətində telefonumuza baxa bilərik, gələn mesajları cavablandıra bilərik. Amma daha yaxşı olar ki, məsələn, pəncərəni açaq, havaya çıxaq, göz məşqi deyəcəm, sonda onu edək, nəfəs hərəkəti ilə. Bu şəkildə həm yorulmayacağıq, həm dərsdən bezməyəcəyik, həm də beyin avtomatik olaraq biləcək ki, 45 dəqiqədən sonra fasiləsi var, daha çox diqqətini toparlayacaq, daha yaxşı dərs oxuyacaq, həm də biz motivasiyadan düşməyəcəyik. Bir də mütləq şəkildə uğurlarımızı qeyd eləyəcəyik, bir gündəliyimiz olacaq ya da bir dəftərimiz olacaq. Xırda uğurlarımızı belə qeyd eləyəcəyik. Uğurlarımıza görə mütləq şəkildə özümüzə mükafatlar qoyacağıq. Məsələn, tələbələrin əksəriyyətinin ən çox sevdiyi şey şirniyyatdır. Onu özümüzə motivasiya kimi mükafat şəklində qoya bilərik və yaxud da sevdiyimiz bir kitab ola bilər. Onu imtahanımızı yüksək balla verəndə sonda onu özümüzə mükafat kimi qoya bilərik. Hər hansı bir yerə kinoya, teatra getməyə özümüzə mükafat kimi qoya bilərik və bu bizim daha yaxşı motivasiyalı oxumağımıza, istədiyimizi əldə eləməyimizə daha yaxşı kömək olacaq. Çox sağ olun. Panik atak nədir və tələbə onunla necə mübarizə aparmalıdır? Panik atak bir sindromdur. Panik pozuntu artıq xəstəlik formasına gedib çıxır. Adətən yanımıza gələnlərin daha çoxunda panik atak olur. Panik atak nədir? Hər hansı bir həyəcandan, təşvişdən, qorxudan, narahatlıqdan yaranan sindromdur. Məsələn, hər kəsdə müxtəlif şəkildə üzə çıxır. Bəziləri ürək döyüntülərinin artdığını deyir, digərləri ayağını istilik basdığını deyir, başqa biri əlinin əsdiyini deyir. Amma kökündə daha dərinliyinə getsək, kökündə duran problem ya ölüm qorxusudur, ya da dəli olmaq qorxusudur. Bu tələbələrdə o qədər də çox görünmür. Tələbələrdə görünən sadəcə olaraq imtahan qabağı həyəcan, təşviş pozuntusudur. Panik atak çox nadir hallarda tələbələrdə rast gəldiyim bir şeydir. Daha çox yetkin insanlarda, yəni 25 üzəri insanlarda rast gəlirəm. Panik atakı da həm medikamentoz müalicə gedir, həm ona psixoterapiya gedir. Mütləq olaraq CBT, kognitiv behavioral terapiya tətbiq edirik, düşüncəsini dəyişirik. Yəni əslində onu istilik basmır ya da ürək döyüntüsü artmır. Sadəcə olaraq düşüncə olaraq ona belə bir his gəlir və o da həyəcanlanır, qorxur ki, mənim nəsə olacaqdır və bu döngü şəklində dövr eləyir. Nəticədə də əslində dözümlü olsaq panik atakın maksimum müddəti 15 dəqiqədir. 15 dəqiqədən sonra yoxa çıxır və sakitləşir. O 15 dəqiqə müddətində tənəffüs hərəkətləri ilə, müxtəlif məşqlərlə özümüzü idarə edə biləndə çox rahatlıqla atlada bilərik. Tələbə necə eləyə bilər? Çox sadə misallar çəkim. Pul rezini qollarına keçirdə bilərlər və o panik atak hissi gələndə çəkib buraxanda avtomatik ağrı hissi beyin fikrini qoluna verəcəyi üçün panik atakdan yayınırlar. Və yaxud da buz hər bir evində soyuducuda saxlaya bilər. Panik atak dönəmində əlində hərəkət etdirərək, üzünə vuraraq panik atakdan yayına bilər. Və yaxud da çox sadə bir şey deyim, televizorun pultunu götürüb sürətlə kanalları çevirmək avtomatik beyin diqqəti yayındığı üçün, dağıldığı üçün panik atakı tutmayacaq. Bu şəkildə sadə bir şeylərlə qarşısını ala bilərik. Amma ən önəmlisi nəfəs texnikalarıdır. Onu sonda mütləq şəkildə öyrədəcəyik. Bəs tələbə kəsir qorxusu ilə necə mübarizə aparmalıdır?
Mənim bir dekanım var idi. Həmişə deyirdi ki, tələbə kəsilmirsə tələbə deyil. Düzdür, bunu zarafatla deyirdi, amma hər bir tələbə ümumiyyətlə kəsirin də dadını bilməlidir. Yəni bu həyatdır. Həyat çox güman ki, kinolarda görmüsünüz. Reanimasiya otağında olan xəstənin yaşadığını xətlər dalğavari olaraq gedib gəldiyindən bilirik. Artıq orada düz xətt gedirsə, o deməkdir ki, xəstənin həyatı sona yetdi. Yəni həyat heç vaxt bütün fənlərdən 100 almaqla, 90 almaqla gedə bilməz. Arada bir düşüşlərimiz olacaqdır. 70 da ala bilərik, 60 da ala bilərik, kəsilə də bilərik. Bax, bu bizim üçün əsl motivasiya olacaqdır. Yəni yanma sindromu deyilən bir sindrom var. Onun qarşısını alacaq bizdə. Yəni kəsilməyimiz əslində bizim daha çox çalışmağımıza, növbəti dəfə onu həmin fənni daha yüksək balla keçməyimizə səbəb olacaqdır. Normal şəkildə qəbul etmək lazımdır. Həyatda yıxılmaqlarımız da olur, çöküşlərimiz də olur, depressiya düşdüyümüz anlar da olur. Buna çox təbii reaksiya vermək lazımdır. Əgər həqiqətən də biz bir fənni yaxşı bilmiriksə, demək ki, onu ikinci ili qalıb daha yaxşı oxuyub, daha yüksək səviyyədə verə bilərik və əgər bir şeydən kəsiliriksə bir fəndən, mütləq şəkildə burada bir xeyir var. Orada əlavə öyrənəcəyimiz nələrsə var və mütləq biz onları öyrənməliyik. Həyatda baş verən hadisələrdə hər bir şeyin altında bir xeyir var. Sadəcə biz onu çox gec görürük. Onu öncədən görə bilsək, həyatımızda olan o mənfiliklərə normal reaksiya verə bilsək, əslində buradan heç bir travma almarıq. Aydındır. İmtahanlar və ya çətin akademik həftə arasında tələbələr həyəcanını azaltmaq üçün müəyyən texnika və metodlar varmı? Ümumiyyətlə dediyim kimi mütləq burada bir rejim olmalıdır. Mütləq şəkildə nə qədər çətin akademik həftə olsun, midterm imtahanları olsun, final imtahanları olsun, mütləq şəkildə əyləncəniz üçün, istirahətiniz üçün gün ərzində ən azı 1 saat yarım vaxt ayrılmalıdır. Digər bayaq dediyim texnika 45 dəqiqə, 15 dəqiqə metodunu tətbiq edirik. Sonra nəfəs hərəkəti. Mən belə bir şey göstərmək istəyirəm sizə. Zəhmət olmasa gəlin yaxından əlimi çəkin. Çox asan və rahat bir texnikadır və bunu hər yanda tətbiq edə bilərsiniz. Mənim çox sevdiyim texnikalardan biridir. Biz buna tənbəl 8 nəfəs hərəkəti deyirik. Bunu mən sizə izah eləmək üçün çəkirəm. Normalda siz bunu barmağınızla edəcəksiniz. Bu şəkildə bir 8-i yan şəkildə çəkdim. Barmağımızı bura qoyuruq. Burada burundan nəfəs alırıq. Burundan 4 saniyə nəfəs al. Sonra bu hissəyə gəlib çıxanda 4 saniyə nəfəsi saxla. Nəfəsi saxla və bu hissədə yenidən ağızdan həmin nəfəsi veririk. Yəni mən indi bunu sizə tətbiq olma qaydasını göstərim. İstənilən bir barmağınızı üzərinə qoyursunuz. Burnunuzdan 4 dəfə nəfəs alırıq. Ən sadə və ən rahat nəfəs texnikasıdır. Bunu ən azı 4-5 dəfə təkrar edəndə avtomatik olaraq həyəcan təşvişimiz azalacaqdır və beynimizə oksigen getdiyi üçün daha yaxşı, daha effektiv nəticə verəcək. Digər bir sadə məşq deyim. Məsələn, göz məşqi deyəcəm sizə. Stolun üstündə olan hər hansı bir əşya, qələm ola bilər, karandaş ola bilər. 1 dəqiqə ərzində buna baxırıq. 1 dəqiqəmiz 60-a qədər saya bilərik. Sakit bir şəkildə 60-a qədər sayırıq. Daha sonra mümkündürsə pəncərə varsa otaq